yuxarı mərtəbədə yaşayırsınızsa, aşağı qonşulardan daha tez öləcəksiniz. Fizika alimlərinin apardığı təcrübəyə görə, əgər siz binanın yuxarı mərtəbəsində yaşayırsınızsa, aşağı mərtəbədə yaşayan qonşunuzdan daha tez qocalırsınız. Xarici mətbuata istinadən bildirilir ki, cavab Einsteinin ümumi nisbilik nəzəriyyəsində verilib. Albert Einsteinin bu nəzəriyyəsi zaman və məkan anlayışlarının fəaliyyətini, təsirlərini ətraflı izah edir. Bu nəzəriyyə kosmos və zamanın qravitasiya sahəsində təsirləri necə qəbul etdiyini açıqlayır. Bu məsələ ilə bağlı digər tədqiqatlar da həyata keçirilir və tamamilə yeni baxış bucaqlarından insanlara təqdim edilir. Mövzu ilə bağlı Baku City Hospitalın ümumi cərrahı Xəyal Aslanova müraciət etdi. Hansı mərtəbədə yaşamağımızın həqiqətən qocalmağımıza təsiri varmı deyə soruşdu. Cazibə qüvvəsi məsafə azaldıqca artan bir şey olduğu üçün fizikdən, məsəl üçün kosmosda qalan bir insan eyni ikiz bir qardaşı birini dünyadan uzaq ay aparsan, biri yerdə qalsa, eyni ikiz qardaş biri digərindən, yəni yerdə olan daha tez qocalır, çünki onun üçün zaman daha tez keçir. Həyət evində, bina evində və bina evinin neçənci mərtəbəsində yaşamağınızdan asılı olmayaraq, gün ərzində 2-3 saat havada piyada gəzmək, sağlam qidalanmaq, meyvə tərəvəz yemək, pis vərdişlərdən uzaq olmaq və əhvalınızı xoş tutmaq ömrünüzü daha da uzadacaq. Buna əmin olun deyə doktor fikrini tamamlayıb.